situasiya məsələsinə baxaq. Hal-hazırki sınaqlardan kimyaçı tərkibində 161 qram natrium sulfat vurulsun N molekul su kristal hidratını 230 qram suda həll edərək doymamış məhlul hazırladı və bunu elektroliz etdi. Elektroliz zamanı katodda 2 mol qaz alındığı zaman doymuş məhlul alındı. Kimyaçı elektroliz prosesini davam etdirərək katodda daha A mol, anodda isə 1 litr qaz alındıqda elektroliz prosesini dayandırdı. Bu zaman qabın dibinə çökən duzu süzərək məhluldan ayırıb qurudaraq kütləsinin 40,5 qram olduğunu müəyyən etdi. Elektroliz baş verən temperaturda natrium sulfatın həll olma əmsalı 250-dir və həll olma əmsalı dəyişmir. Bizdən kristal hidratın formulunu və doymuş məhlulda kütlə payını istəyir. Məhluldakı duzun kütləsini zamandan asılılıq qrafikini təyin etmək. Ən birinci nə edirik? Əgər bizim 161 qramlıq bir duzumuz varsa, bunun üzərinə, yəni bu duz kristal hidratdır, özündə həm duz hissəni, həm də su hissəni saxlayır. Üzərinə 230 qram da gəlsək, bizim məhlulumuz oldu 391 qram məhlul. Nəzərə alaq ki, bu məhlulun içində duz hissə natrium sulfatdır və natrium sulfat qüvvətli metalın oksigenli duzu olduğuna görə elektroliz zamanı bu duz parçalanmır. Elektrolizə uğrayan su molekulu olur və bizə şərtdə deyir ki, 2 mol artıq katodda qaz ayrılanda doymuş məhlul. 2 mol katodda qazın ayrılması bu 36 qram suyun parçalanması deməkdir. Deməli 391-dən biz 36-na çıxsaq 355 qramlıq məhlulumuz qaldı və şərtə görə bu məhlul artıq doymuş məhluldur. Və bizim əlimizdə həll olma əmsalı 250-dir. KH bərabərdir 250. Bu nə deməkdir? 1000 qram su götürsəydik, natrium sulfatdan burada maksimum 250 həll eləyə bilərdik. Deməli, bizim məhlulumuz, doymuş məhlulumuz olardı 1250. İndi əgər 1250 qramlıq bir məhlulda 250 qram natrium sulfat varsa, bizim doymuş məhlulumuzun kütləsi nə qədərdir? 355. Burada olan natrium sulfatın kütləsini bir x ilə işarə eləsək, x-i taparıq 71. Bu o deməkdir ki, bax bu 161 qramın içində 71 qram natrium sulfat var. Yerdə qalan 90 qram da sudur. 71 qram natrium sulfat 0,5 moldur. Çünki natrium sulfatın molyar kütləsini hesablasaq, 23 vurmaq 2, üstə gəlmək 32, üstə gəlmək 64, cavab 142 eləyəcək. 0,5 mol, 90 qram suyu da 18-ə bölsək, bu da 5 mol su deməkdir. Deməli, əgər natrium sulfatın 1 molu kristal hidratın içində özünə 0,5 molu 5 mol su birləşdiribsə, 1 molu 10 mol olar. Deməli, kristal hidratın formulu natrium sulfat vurulsun 10 molekul sudur. Duzun doymuş məhlulda kütlə payı dedikdə 71, məhlulumuz 355-dir. Vurmaq 100. Bu buradan ixtisar getsə qalacaq 5. Deməli, kütlə payımız 20%-dir. Məhluldakı duzun kütləsinin zamandan asılılıq qrafiki. İndi bizim məhlulumuzda duzun miqdarı əvvəl 71 qram idi. Amma elektroliz prosesi davam etdiyinə görə bizdə duzun 40,5 qramı çöküb. Əgər 71-dən 40,5-i çıxsam, qalacaq 30,5. Deməli, məhluldan duzumuz azalacaq, çökəcək və qalacaq hardasa buralarda bir yerdə 30,5 qrama qədər azalacaq. Və daha sonra artıq elektroliz dayandığına görə dayanıb. İndi bizdən tapmalıyıq ki, biz elektroliz davam etdiyi müddətdə sudan daha nə qədər hidrogen və oksigen ayrılıb. Əgər bizim burada tapdıq ki,
1250 qramda 250 qram həll olurdusa, yenə də indi mənim məhlulda qalan duzum nə qədərdir? 30,5. Baxın burada nə qədər suda və yaxud nə qədər məhlulun içində qala bilər. Biraz daha tənliyi sadələşdirib belə bir variantı keçə bilərik ki, əgər 1000 qram suda 250 qram həll olurdusa, indi məhlulumuzda 30,5 qalıb. Çünki 40,5-ə artıq çöküb. X qram su və bu gəldi 122 qram su gəldi, tapdıq bu tənasübdən. Bu o deməkdir ki, bax bizim 355 qram doymuş məhlulumuz var idi. 355-in 71 qramı duz idi və yerdə qalan 284 qramı su idi. İndi 284-dən də əlimizdə 122 qalıb. Deməli, 284-dən 122-ni çıxsaq, qaldı 162 qram su. Deməli, elektrolizin davam etdiyi müddətdə bizim 162 qram suyumuz daha elektrolizə uğrayıb. İndi əgər elektrolizə uğrayan su 36 qram olsaydı, onda bizim 2 mol hidrogenimiz və 22,4 litr oksigenimiz ayrılardı. 162-də A mol hidrogen, B litr oksigen alınıb və buradan bu deməkdir ki, 9 mol hidrogenimiz 100,8 litrdə oksigenimiz ayrılıb.